Karyeranızı planlamaq istəyirsiniz və nədən başlayacağınızı bilmirsiz? Buyurun də addımlar atırsınız və hər şey uğursuz alınır. Elə bu video məhz sizin üçündür. Bu gün karyera planlamasının 5 addımı haqqında danışacağam. Bu addımlar atacağınız salda karyera planınız peşəkar və uğurlanacaqdır. Bəs bu 5 addım hansılardır? Elə başlayaq birinci addımdan. Birinci addım öz potensialını kəşf etməkdir. Siz karyeranızı planlayarkən ilk olaraq potensialınızı kəşf etmək üçün özünüzə suallar verməlisiniz. Bu daha çox mən kiməm sualının cavabıdır. Siz potensialınızı sorğuluyursunuz, kiməm sualının cavabını verirsiniz və özünüzlə bağlı bütün datalar qarşınızda olur. İkinci addıma keçə bilərik. İkinci addım bazarın araşdırılmasıdır. Bunu həmçinin imkan araşdırması da deyilir. Mən kiməm sualından fərqli olaraq burada sən kimsən sualının cavabını tapmağa çalışırıq. Belə ki biz birinci addımda özümüzü tanıyırıq. İkinci addımda isə bazarı, yəni seçəcəyimiz işləri, çalışacağımız mühiti kəşf etməyə çalışırıq. Bəli, artıq əlimizdə mən məsən kimi məsələmə cavabları var. Elə isə 3-cü addıma keçə bilərik. 3-cü addım peşəkar məqsədlərin təyinilə bağlıdır. Peşəkar məqsədlər təyin edirik. Belə ki, 1-ci addımda və 2-ci addımda arada bir boşluğun olduğunu fərqinə varırıq. Mən və çatacağım nöqtənin arasında müəyyən izlənəsi bir yol var. 3-cü olaraq bu yolu getmək üçün, qət etmək üçün məqsədlər təyin edilir. Məsələn, siz dərzi olmaq istəyə bilərsiniz. Bu yolla irəliləyəcəm. Məlum olur ki, tədriz olacaq şəxsin bazarda 3 il iş təcrübəsi tələb olunur və bu istiqamətlərdə bacarıqları bilməlidir. Bu sualın cavabı artıq sizə hansı məqsədləri təyin edəyəcəyinizlə bağlı bir ipucu verilmiş olur. Siz məqsədlərinizi seçirsiniz və indi isə qarşınızda 4-cü addım durur. 4-cü addım bəs nədir? Təbii ki, fəaliyyət planı hazırlamaq. Siz məqsədə qarşınıza gedəcəyiniz yolu müəyyən hissələrə bölürsünüz və yavaş-yavaş fəaliyyətinizi planlayırsınız. Fəaliyyətinizi planlaşdırdıqdan sonra isə qarşınızda 5-ci yol dayanır. Yəni addımlamağa başlamaq və gedişatı davamlı olaraq qiymətləndirmək. Siz addımlamağa başlayə bilərsiniz, amma getmək istədiyiniz yer də yerində sabit dayanmır. Bazar daim dəyişir, qaydalar yenilənir. Siz gedişatı qiymətləndirməli və davamlı olaraq məqsədinizdə elastik düzəlişlər eləməlisiniz. Bəli, bu gün karyera planlamasının 5 addımı haqqında danışdıq. Bu 5 addıma əməl eləyərək karyeranızı daha peşəkar planlaya bilərsiniz. Karyera yolunuz işıqlı olsun.